44 günlük vətən müharibəsindən il yarımdan çox vaxt keçməsinə baxmayaraq şəhidlərimiz daim xatırlanır. Onlardan biri də bugün doğum günü qeyd edilən Bəxtiyar Mayılovdur. Yaşasaydı 27 yaşını doğmaları ilə birgə keçirəcəkdi. 1995-ci ildə Sabirabadın Surra kəndində doğulan qəhrəmanımız 2013-cü ildə həqiqi hərbi xidmətə yollanıb. Pulemetçi olub, iri çaplı silahlardan sərrast atəş açmağı öyrənib. Vətənini, torpağını canından keçəcək qədər sevən Bəxtiyar, vətən müharibəsi başlayan günü könüllü ordu sıralarına yazılıb. 25 yaşlı Bəxtiyar Mayılov oktyabrın 21-də Qubadlı istiqamətində gedən qanlı döyüşlərdə qəhrəmanlıq göstərərək şəhidlik zirvəsini ucalıb. 2020-ci ilin noyabrın 4-də nəşi gətirilərək doğulduğu yurtda torpağa tapşırılıb. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Cəbrayılın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Öz halal zəhməti ilə çörək qazanan, kasıblıqla böyüyən bir oğul idi. Öz axırıncı işin əlindən yarımçıq bıraxmadı. Gecə saat 9-dan işini tamamladı. Aldığı məvacibi də gətirib səhər tezdən bizə verib. 29-unda səhər tezdən könüllü olaraq döyüşə yola düşdü. Yüksəklik alınmaqdan ötəri qızğın döyüşlərdə qəhrəmancasına şəhid oldu. Oktyabrın 19-u danışdı bizlə. Atası ilə danışdı, mənə danışmırdı. Ən çox atası ilə danışırdı. Mənə danışmırdı ki, anam ağlayır. İstəməzdi ki, anası ağlasın. Heç vaxt. Ona görə də mənə danışmırdı. Atası ilə danışdı, dedi. Anama deyinən, özündən müğayət olsun.